Bazar günü səhər çağı İmam Xomeyninin vəfatı rəsmi surətdə elan edildi və qərb medialarında İmam Xomeynidən sonra yeni rəhbərin kim olacağı və İranın siyasətlərində hansı dəyişikliklərin həyata keçiriləcəyi haqda təhlillər verildi. Təhlillərdə deyilirdi ki, imama canişin seçməkdə ciddi çəkişmələr ortaya çıxacaq və həmin təhlillərə istinad etsək, güya Əhməd Xomeyni Xameneyi və Haşimi Rəfsəncani üçbucağı arasında rəqabət gedəcək. Bu təhlillərdə deyilirdi ki, Əhməd Xomeyni birinci namizəddir və rəhbər seçilməyə daha şanslı görünür. İmam Xomeyninin vəfatından bir neçə saat sonra Xobreqan Ekspertlər Məclisi təcili surətdə sesiya keçirdi. Gündəlikdə İran İslam Respublikasına yeni rəhbər seçmək dururdu. Məclisi imamın vəfatından az sonra iclas keçirdi və orada əvvəlcə rəhbərliyin şura və ya fərdi şəkildə olması üzərində fikir mübadiləsi aparıldı. Şuraya yetər sayda səs verilmədi, amma imam da rəhbər vəzifəsinə bir nəfərin təyin edilməsini himayə edirdi. Buna görə də Xobreqan məclisinin çoxluğu əsasında İmam Xomeyni Rizvanullah Taala əleyhdən sonra qətiyyətli şəxsiyyət, müdir, müdrik, şücayətli, ədalətsevər və azadlıqsevər Fəqih Həzrət Ayətullah Uzuma Xamneyi cənablarını İran İslam Respublikasına rəhbər seçdilər. Qəzetlər və xarici medialar Seyid Əhməd Xomeyninin dilindən Ayətullah Lozma Xameneyinin fəqih olduğunu eşidəndə heyrətdə qaldılar və bu xüsusda müxtəlif təhlillər verildi. İcra edici və qanunverici qüvvələrin və ədliyyə aparatının rəhbərləri eləcə də silahlı qüvvələrin komandirləri Həzrət Ayətullah Lozma Xameneyiyə sadiqliklərini bildirdilər və bu zaman baxışlar müsəlmanların yeni vəli fəqihinə yönəldi ki, imamın vəsiyyətnaməsini oxuyacaq. Sakit və arxayın ürəklə, şad ruhla və Allahın mərhəmətinə ümidvar vücudla bacı qardaşlarımdan ayrılıb əbədi səfərə çıxıram. Sizlərin xeyir duasına mühtacam. Rəhman və rəhim Allahdan istəyirəm ki, xalqa xidmətdə qüsurlarım olubsa, üzrümü bağışlasın. Və ümidvaram ki, millət təqsirlərimdən mütləq keçəcəkdir. Qoy xalqım yüksək iradə və əzmkarlıqla irəliləsin, bir xadimin getməsi ilə onun polad səddində xələl yaranmamalıdır. Başqa xadimlər xidmətə hazırdırlar. Allah bu xalqı və dünya məzlumlarını qorusun. Və səlamu aleykum və ələ ibadillahi səlamu.
İmam Xomeyninin pak cənazəsi çərşənbə axşamı səhər çağı Tehranın müsəllasına aparıldı. Xəbəri yayılan kimi küçələr cəmiyyətlə doldu və 2 saat ərzində 2 milyon insan müsəlləyə və onun ətrafındakı küçələrə toplaşdı ki, sonuncu dəfə İmam Xomeyni ilə vidalaşsınlar. Bu hadisənin misli 20-ci əsrdə görünməmişdi. Mərasim təşkilatçıları cənazəni 3 metr hündürlükdə şüşədən olan bir otaqda yerləşdirdilər. Yüz minlərlə əzadar müsəlləyə tərəf axışırdı. Tehranı o saatlar matəm bürümüşdü, sanki cəmaat İmam Ruhullahın vəfat etdiyinə inanmaq istəmirdi. İmam Xomeyninin ölüm xəbəri şimşək kimi milyonlarla insanın başına çaxmışdı. Göz yaşları, nalələr və minlərlə insanın başına gözünə döyməsi əzəmətli rəhbərdən ayrılığın əlamətləri idi. Qara geyimli və matəmli kütlələr İmam Xomeyninin cənazəsinin ətrafına yığışaraq hüzünlü anlar keçirir və tarixdə misli görünməmiş matəm səhnələri yaradırdılar. Gələcək nəsillər yəqin ki, bu səhnələri unutmayacaqlar. İyunun 5-ini həqiqətən böyük qiyamətə bənzətmək lazımdır ki, sanki qiyamət qopmuşdu. Hamı İmam Xomeyninin pak cənazəsinə meyit namazı qılmaq üçün gəlmişdi. Bir neçə kilometr uzunluqda sıralara düzülmüşdülər. Ərəb dünyasından və müxtəlif ölkələrdən nümayəndə heyətləri, habelə siyasi və ruhani şəxsiyyətlər mərasimdə iştirak edirdi. Onlar belə insan dalğasını ağıllarına belə gətirməzdilər. Səhər saat 7:30 dəqiqədə Ayətullah Luzma Qulpayqani imamın cənazəsinə namaz qıldı. Thank you.
Cenazeni son mənzilə yola salma mərasimi saat 8-də başlandı. İmam Xomeyninin cənazəsini xüsusi bir maşında yerləşdirdilər. Maşın çox çətinliklə matəmli insan kütləsi arasından özünə yol açır və qabağa gedirdi ki, imamı son mənzilə yola salsın. Müsəlladan Behişli Zəhra qəbirstanlığına dək uzanan 20 kilometrlik məsafə insanla dolmuşdu. Əzadar cəmiyyət hər yeri bürümüşdü. İndi 10 il gərginlikdən, müharibədən, iqtisadi blokadadan və İrana qarşı zəhərli təbliğatdan sonra İmam Xomeyni hələ də xalqı tərəfindən sevilir və ən sevimli şəxsiyyətə çevrilmişdi. 11 milyon insan İmam Xomeyninin pak cənazəsini Behişli Zəhraya qədər müşayiət elədi. Bu, həm də bəşəriyyət tarixinin ən böyük toplantısı idi. Cənazəni yola salma mərasimi çox layiqli təşkil olunmuşdu və tarixdə bunun misli görünməmişdi. İmam Xomeyninin cənazəsini götürən maşın bu vəziyyətdə heç məqsədə çata bilməzdi. İnsanlar özləri bilmədən maşını çiyinlərinə götürürdülər. Bu mənzərə İmam Xomeyninin vətənə daxil olduğu anları xatirələrdə canlandırırdı. O gün qərara gəldi ki, ilk çıxışı və xalqla görüşü Behişli Zəhra qəbristanlığında olsun. İnsan dalğası doğrudan da hamını heyrətdə qoyurdu. Cənazəni daşıyan maşın hərəkət edə bilmirdi. Bəlkə də bu səhnələr İmam Xomeyninin 1979-cu ildə vətənə daxil olduğu zaman insan toplusunun yaranmasını xatirələrdə canlandırırdı. İnqilab günlərindən 10 il keçirdi. İmam Xomeyni bu illəri doğrudan da uğurla başa çatdırmışdı. Təcavüzkar bəs rejimi qarşısında müqavimət göstərmişdi, xalqa yol göstərmişdi və o xalq tərəfindən çox geniş sevilirdi. Hamı ona hörmət edirdi. Onun təyin etdiyi yolda addımlayırdı. İndi isə İmam Xomeyninin pak cənazəsini müşayiət edən insanlar dalğasını müşahidə edirik. Pastarlar qüvvəsinin müdaxiləsindən sonra cənazə maşını gözlənilmədən bir magistrala aparıldı. Çünki insan kütləsinin hər yeri doldurduğundan imamın cənazəsi Behişli Zəhraya çatmayacaqdı. Magistral yolda cənazə vertolyota qoyuldu ki, hava yolu ilə Behişli Zəhraya aparılsın. Vertolyot dəfn yerində yerə indi, lakin cənazəni gözləyən minlərlə insan emosional şəraitdə polis qardonlarını yararaq tabuta sarı hücum çəkdi. Əzadar dəstələr başlarına döyə-döyə
təbərrük üçün İmam Xomeyninin kəfənini tikə-tikə elədilər. Sepah qüvvələri imamın cənazəsini xalqın əlindən alsalar da cəmiyyəti dağıtmaq mümkün olmadı. Yalnız bir saatdan sonra cənazəni yenidən vertolyota qaytarmağa müvəffəq oldular. Vertolyot göyə qalxıb uzaqlaşdı ki, cənazəni yenidən kəfənə büksünlər. Bu hadisə yaddaşlardan silinməyəcək, həqiqətən çox əzəmətli mənzərə idi. İmam Xomeyni xalqı və aşiqləri tərəfindən belə sevilirdi. Dəfn mərasimi ikinci dəfədə yarımçıq qaldı. Rəsmilər çarə yolu tapmaqda çətinlik çəkirdi. Bu qədər aşiq insanla nə etməli olduqlarını bilmirdilər. İnsanlar əllərini cənazəyə sürtmək istəyirdilər ki, onunla vidalaşsınlar. Bu zaman Haşimi Rəfsəncani vertolyotdan yerə indi və imamın cənazəsini qaytarmağa təşəbbüs göstərdi. İmamın cənazəsi üçüncü dəfə üçün dəfn edilməyə gətirildi. Bu dəfə Seyid Əhməd də hazır oldu ki, dəfn mərasimində iştirak etsin. Ölkə radio televiziyası xalqın dəfn yerindən dağılması üçün dəfnin bir gün təxirə salındığını elan etsə də cəmiyyət yerində qaldı. Vertolyot bir neçə dəfə çalışdı ki, yerə insin, lakin müvəffəq olmadı. Nəhayət, 6-cı dəfə yerə enməyə imkan tapdı. İmamın cənazəsini dəmirdən və ağzı bağlı tabuta qoymuşdular ki, heç kəsin əli dəyməsin. İmam Xomeyninin viladətindən bir əsr keçir. Onun adı bütün dünyada İslam inqilabının rəhbəri kimi təsbit olunub. 20-ci əsrdə o, İslam inqilabını qələbəyə çatdırdı. İmam Xomeyni çoxlu xüsusiyyətlərə malik olsa da, artıq böyük rəhbər kimi tanınır. İmam Xomeynini həm də dünyanın bütün ruhaniyyət hövzələrində yenilikçi, fəqih kimi tanıyırlar. 1200 il müddətində heç bir fəqihin İslam hökuməti qurmağa hazır olmadığı bir dövrdə o həzrət hökumət qurdu. Keçmişdəki fəqihlərdən fərqli olaraq yalnız xums və zəkat almaq, risalə yazmaq və İmam Zaman Əccələllahu Teala Fərəcəv Şərifin zühurunu gözləməklə kifayətlənmədi. İmam Xomeyni keçmiş üləmalar arasında daim mübahisə doğuran bir düşüncəni reallaşdırmağa nail oldu. Bu düşüncə vilayət fəqih idi. Bu düşüncə üləmalara və İslam fəqihlərinə etibar bəxş etdi və vilayət əmri onlara qaytardı. Sübut olundu ki, din üsulları ilə uzlaşmayan və vilayət fəqihin nəzarətində olmayan siyasət batildir, məqbul deyil. Üstəlik, dinin dövlətdən ayrı olması fikrini rədd etdi. Bir vaxtlar Qum, Nəcəf və digər ruhaniyyət hövzələrində üləmalar otaqlarında oturub siyasətə qarışmırdılarsa, hazırda siyasət meydanında olub cəmiyyəti siyasi nəzərdən idarə etmək və düzgün yol göstərmək onların ən vacib işinə çevrilib. Bu, bütün din üləmalarına aid olan məsələdir.
İmam Xomeyninin müridləri və aşiqləri deyirlər ki, hamının aciz və məyus olduğu zaman İmam Xomeyni həzrətləri ümmətini xilas etdi və dünya şiyələrinin 12-ci imamı Həzrət Mehdinin qeyb olmasından 1200 il sonra Ruhullah Musavi Xomeyni vilayət fəqih üsulu əsasında dini hökumət təşkil etdi. Bu dövlətdə fəqihlər hakim rolunda dayanıb ölkəni idarə edirlər. Bu, həmin İslam dövlətidir ki, müsəlmanlar 14 əsr bərpasını gözləmişdi. İmam Xomeyni hökuməti və quruluşu vilayət fəqihə tabi etsə də, onu özündən asılı etmədi və dərhal yeni vəli fəqih seçildi. İmam Xomeyninin dünya müsəlmanları üçün özündən irs qoyub getdiyi vilayət fəqih olduqca dəyərli bir irs hesab olunur. Hər il iyunun 3-ü İmam Xomeyninin vəfatının il dönümü kimi qeyd edilir. İmam Xomeyni ölməz şəxsiyyət olaraq ən parlaq ulduz kimi qalıb və qalacaqdır. Tarix hələ Ruhullahın vəsfində çox mətləblər yazacaq. İnşallah. Ümid varam ki, inşallah Həzrəti Vəliyyə Əsr Ərvahuna ləhul fidanın mərhəməti ilə bu təlatümlü insaniyyət gəmisi nicat sahilinə çatacaqdır. Və dünya müstəzəfləri zalim hegemonçuların üzərində qələbə çalacaqlar. İmam Zaman Əccəlallah Teala Fərəcəhü Şərifin böyük hükuməti tezliklə bərqərar olunacaq və Həzrət İmam Zaman Əccəlallah Teala Fərəcəhü Şərif bütün dünya müsəlmanlarının gözünü öz mübarək nuru ilə işıqlandıracaqdır. Roşan farmaya.